Şənan və Fərd 3 dəfə 8. 24. Keçin. Düz dedim. Hə, gəl. Getdin ya. Qaldım təkcə. Gəl keç, o tərəfə dur. Kənanla 4 dəfə 8. Gəl, Kənan. Keç sən də keç. Zümrüd və Aydan. 9 dəfə 8. Zümrüd gəl keç. Gəlin. Aydan və Zümrüd 9 dəfə 8. Kənan və Fərid. 5 dəfə 7. 35, 35. 7 dəfə 3. 7 dəfə 3. 20. 90. 8 dəfə 5. 40. Sual. 8 dəfə 9. Ay, yetişir. Ləmanla Kənan. 6 dəfə 9. 6 dəfə 9. 54, 54. Zümrütlə Aydan. 6 dəfə 4. 4 dəfə 24. Aydanla Zümrüt. 4 dəfə 7. 4 dəfə 7, 28. Fəridlə Ləman. 7 dəfə 7. 9. 7 dəfə 8. 56. Yaxşı, 4 dəfə 4. 4 dəfə 8. 32. Ləman. Kənan və Ləman. 7 dəfə 9. 7 dəfə 9. 60. Aydanla Zümrüt. 7 dəfə 8. Aydanla Zümrüt. 5 dəfə 9. 45. 3 dəfə 8. 2 dəfə 9. 7 dəfə 7. 7 dəfə 8. 7 dəfə 5. 7 dəfə 5. 4 dəfə 7. 8 dəfə 5. 5 dəfə 8. 5 dəfə 8. 3 dəfə 7. 4 dəfə 7. 5 dəfə 7. 6 dəfə 7. 7 dəfə 8. 8 dəfə 8. 64. Ay Fəri. Fəri sən qorxaqsan. Elə. Kənanla yarışa bilmədin. Getdik. 7 dəfə 7. 49. 8 dəfə 7. 56. 56. 56. 7 dəfə 7. 49. Zümrüd. 5 dəfə 7. 65. Zümrüd. O tez cavab verir. 9 dəfə 8. 9 dəfə 8. Mən dedim. Zümrüd. Mən dedim axı. 9 dəfə 9. 5 dəfə 7. Kənan. 5 dəfə 9. 45. Zümrüd. Zümrüd. 3 dəfə 8. 24. Kənan. 3 dəfə 9. 27. Zümrüd. 9 dəfə 9. Kənan. Yox, Kənan idi. Kənan, Kənan. 6 dəfə 9. 54. Zümrüd. 5 dəfə 5. 25. Zümrüd. Hamıya qarşı tək yarışdı. Heç kimdən də qalib sənsən. Medalını gətirib taxacam boynuna.